Salam əziz izləyicilər. Sanan Keçi Təsərrüfatından salamlayırıq sizləri. Maşallah olsun. Heyvanlarımız Macar keçilərdir. İçində təkəsi də var. Gördüyünüz kimi. Süd verimləri sağım prosesi olubdur. Süd verimləri təkəsi içində. 1 yaş 2 ayın təkəsi, təf safqan sanə. Gördüyünüz kimi. Süd verimləri 4 litr, 5 litr. Görürsünüz. Təkəyə gəliblər. 2 ayın boğazıdır. Əksəriyyəti. Balalar da var hal-hazırda. Enterotoksemiya vurulub, bruselyozu vaksinasiya olunub. Tam sağlam vəziyyətdə. İstəyən olsa əlaqə saxlasın.